Bir qadın da yemək bişirir evdə həyat yoldaşına. Yemək özü də bir prosesdir, çətindir. Yemək yoldaşı gəlir evə, yiyir, bu nədir bişirmisən? Deyir, onun dili yarasına səbr elə, bu yemək bişirməyin qiyməti dəyəri daha çox olsun. Və yaxud da kişini işləyir, deyir, kim Allah ailəsini dolandırmaq üçün çalışsa, Allah yolunda cihad eləyən kimi. Gedib işləyib, qayıdıb gəlib. İndi yoldaşı deyir ki, heç nə eləmədin də sən mənə. Maşallah deyirlər, rax elə sözlər. Bir diqqət eləmədin sən mənə. Bilməm, diqqət nəyə deyir. Diqqət deyilə, sən yenə deyilə, diqqət eləmədin. İndi buna səbr edirsən, bu söz, bunun sözünə səbr edirsən. O səbr və qəribə mükafat verir Allah. Deyir, hər şey işləməyindən də çox axşam qayıdırsan, o sənə dil yarası vurur, ona səbr eləməyə və verilir. Hər şey ona verilir. Ömrü qoyasan övladına, övladın deyir ki, mənə neynəmsən sən? Yandırar adamı səbr eləyəsən, mükafat ona verir. Bir arifdir, təzə yaşayıb, təzə dünyadan köçüb. Adı haqşınasdır.
tələbələrindən bir danışır ki, evə gedirəm, bir də mən deyir ki, evə getsən, həyat yoldaşın sənə bir söz desə, səbir elə ya. Deyir, dedim, axı, mənim davam yoxdur, nə əcəb bunu dedi. Getdim, gördüm ki, bütün qonqulların yığıb evə, neçə vaxtı məndən yığıbmış, indi yığıb məhkəm eləməyə hazırlaşırlar. Gəldim, deyib evə, dişinin dibində nə vardı qonqulları, atması, nəmləyə, nəyə deyir mənə, deyib, başqa vaxt olsaydı, dünyanı başlarından uçurdardım. O ki, demişdi, o sözü dedi, ustadımdı, elə ağan söz yadımda idi ki, cavab vermə, vermədim, vermədim, gördüm, sakitləşdilər, aram, hər şey, gecə gördüm ki, halım dəyişdi, gördüm ki, qəribə bir hal gəldi mənə, onun sözü deyə mənə saxladı, yoxsa ki, başlarına oynasam, aciz adam da deyirəm, qorxum onlardan, onlar deyəndə mən də çəkinəm, cavab verməyim. Thank you.
heç nə sənə özündən daha əziz deyil. Özün özünə daha əzizsən, özünə yanmırsan, yəni hey başqalarına ağlayırsan, özünə də ağlayırsan.